Bayram günlərini səmərəli keçirmək üçün Arlekin adlı səyyar sirk ilk dəfə olaraq Gəncədə balacaların qonağıdır. Ötən günlərdən fərqli olaraq sirkin bugünkü seansları şəhid və qazi övladları, eləcə də imtiyazlı və az təminatlı ailələrin uşaqları üçün təşkil edilib. Valideyn himayəsindən məhrum olan uşaqlar da yaddan çıxarılmayıb. Əhilləşdirilmiş meymun, boru üzərində gəzən pişiklər, halqalarla rəqs edən göyərçinlər, veloşov, şən klonlar, kəndirbaz, illüziyaçılar və akrobatlar. Bütün bunlar Gəncə Olimpiya İdman Kompleksində şəhid və qazi övladları, eləcə də imtiyazlı ailələrin uşaqları üçün təşkil edilən sirkdə nümayiş etdirilib. Bakıdan olan Arlekin adlı səyyar sirk ustaları uşaqların qəlbinə rəngarəng çıxışlarla yol tapmağı bacarıb, əylənmələri üçün çalışıblar. Bizim borcumuzdur ki, şəhid ailələrinə, qazi övladlarına, döyüşdə iştirak edən veteranlarımızın övladlarına qulluq edək. Bugün də hansı ki, hər biri iştirak edirlər. Sos uşaq kəndinin uşaqları, Gəncəmizdə digər məhsillərdə olan az təminatlı ailələrin uşaqları üçün biz bugün təmənasız tədbir keçiririk. Novruz bayramının tətil günlərində uşaqlar asudə vaxtlarını daha səmərəli keçsinlər, intellektual səviyyələr artsın. Mən ən çox quşlarla, pişiklərlə türklər göstərirəm. Tovuz quşumuz var, qırqovul var. Yəni, çox maraqlıdır. Uşaqlar daha çox sevir heyvanları. Onların heyvanlara sevgisi çoxdur deyə, yəni, çox maraqla baxırlar. Məndə iki nömrə idi. Biri hava gimnastikasıdır, biri də yerdə dairəvi gimnastikadır. İki nömrəni mən qrup yaratmışam məşqlərimlə bağlı, yəni, çox məşq eləmişəm ki, yəni, bizə baxan uşaqlar, böyüklər bizim nömrələrdən həzz alsınlar. Gəldikləri, yəni, istirahətləri çox yüksək səviyyədə keçsin. Nümayiş etdirilən sirkdə 15-ə yaxın bir-birindən maraqlı, orijinal çıxışlar və nömrələr balacalarda xoş təəssürat, unudulmaz anlar yaradıb. Ələxüsusda müxtəlif heyvanların bənzərsiz çıxışları, toplarla nümayiş etdirilən şovlar və uşaqların iştirakı ilə göstərilən səhnələr alqışlarla qarşılanıb. Burada quşlar gördü, pişik, meymunlar, akrobatlar, gimnastlar və klonlar. Çox maraqlıydı. Bizim xoşumuza gəldi. Bugün sirkə gəlmişdi. Burada meymunlar, pişiklər, akrobatlar var idi. Çoxlu klonlar var idi. Və bura gəlməyimə çox şadam və burada çox əyləndim. Bugün biz sirkə baxdıq. Klonlar var idi. Çox maraqlıydı. Sağ olsun təşkil edənlər. Biz sirkə baxdıq. Çox maraqlı keçdi. Xoşuma gəldi. Çox maraqlı klonlar var idi. Onlar da birlikdə əyləndi. Sirk çox maraqlıydı, klonlar da çox maraqlıydı, sirk çox qəşəydi, sağ olun. Şəhidlər qanları ilə boyayıblar torpaq, şəhidlər zirbələrə qaldırıblar bayraq. Gəncədən sonra Arlekin sirki Mingəçevir və Biləsuvara üz tutacaq və həmin rayonlardan olan balacaların əhvalını yüksəldəcək. Digər şəhər və rayonlarda balacaların qonağı olmaq da planlaşdırılır. Elnur Vahidoğlu, Bəhram Dəryagir, Gəncə.